Xalq artisti Murad Dadaşovun rəhbərlik etdiyi Xəzər TV-də bir neçə dəyişiklik baş tutub. Big Az axşam aza istinadən xəbər verir ki, bəzi tanınmış teleaparıcıların kanaldakı fəaliyyətinə son verilib. Onlardan biri Zaur Kamaldır. Zaur bundan sonra Xəzərin nəzdində fəaliyyət göstərən Dalga TV-də tamaşaçıların görüşünə gələcək. Mart ayından aparıcısı olduğu veriliş bağlanan prodüser Tarix Əliyev də yeni mövsümdən Dalga TV-də efirə çıxacaq. Xəzərin efirindən qaldırılan digər bir layihə isə Aşbaz Ağakərim Əbülfəzoğlunun Anamın Yeməyindən Yoxdur proqramıdır. Bu verilişdə Dalga TV-də yayıma başlayacaq.